Sınaklara dözüp durup dayanıp yatmış idi yəqin bir gün ayanıb. Dəli kürdək xanara səy sağlayıb, yağları sərhəddindən atacaq, əvvəl-axır dünya bizim olacaq. İlhamından yenə ilham olacaq. Azərbaycan dünya nur saçacaq. Ermənilər Qarabağdan qaçacaq. Qarabağım azad nəfəs alacaq. Əvvəl-axır dünya bizim olacaq. Qazan xanlar ehey ehey deyəcək. Qaraca çoban səsinə səs verəcək. Qıpçaq məlik Paşinyan girməyə yer gəzəcək. Azərbaycan yenə bütöv olacaq. Əvvəl-axır dünya bizim olacaq. Zaman zaman dünya səni sevmədi. Azərbaycan bütöv olsun demədi. Türkün oğlu, Türkün oğlu yada torpaq vermədi. Azərbaycan Türkiyə bir olacaq. Turan adlı bir dövləti quracaq. Əvvəl-axır dünya bizim olacaq. Əvvəl-axır dünya Türkün olacaq. Gün bugündür. Yaşasın Azərbaycan Türkiyə qardaşlığı. Zəfər bayramınız mübarək.